Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Küpərovadır. Gürcüstanda yeni koronavirusa yoluxma hallarının sayı hər gün artır. Son 24 saat ərzində ölkədə 3697 yeni yoluxma halı qeyd alındı. 38 pasiyent dünyasında işdə, eyni zamanda 2409 nəfər virusu məğlub edə bildi. Açaristanda da yoluxmuş insanların sayı artdı. Bir gündə bölgədə 664 yeni koronavirusa yoluxma halı qeyd alındı. Və 8 pasiyent dünyasında işdə. Açaristan Səhiyyə Nazirliyinə verilən məlumata görə 4 ölüm halı Batumi Respublika xəstəxanasında 2 tibb mərkəzində biri isə beynəlxalq xəstəxanada qeyd alındı. Ölənlərin yaşı 62 ilə 84 yaş arasındadır. 1133 şəxs xəstəxanaya yerləşdirildi. Klinikalarda isə 928 nəfər müalicə altındadır. Acaristanda ümumilikdə 6181 nəfər yoluxub. Onlardan 115-nin vəziyyəti ağırdır. Gürcüstan parlament seçkiləri və ABŞ dövlət katibinin ölkə səfərinin əhəmiyyəti bunlar baş nazirin bugünkü hökumət iclasına səsləndirdiyi əsas mövzulardır. Görgi Qaxariya Mike Pompeo'nun ziyarətinə yekun vurdu. ABŞ dövlət katibi Mike Pompeo'nun səfəri son dərəcədə vacib olduğunu bildirdi. Bu müddətdə Gürcüstan strateji tərəfdaşı üçün əhəmiyyəti Gürcüstanın gələcək inkişafı və Avroatlantik kursu vurulandı deyə baş nazir dedi. Parlament seçkilərində yer alan siyasətçilərin məsuliyyətinin vacibliyində vurğulayaraq 31 oktyabrda seçkilərə pandemiya ilə şəraitində qatılan Gürcüstan vətəndaşlarının parlamentdəki təmsilçiliyi olan 9 siyasi partiyanın yetkililiklə dəstəklədiklərini söylədi. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidməti Mike Pompeo'nun Gürcüstana səfəri ilə bağlı məlumat yayıb. Katib Pompeo və baş nazir Qaxariya azad ədalətli və şəffaf parlament seçkilərinin əhəmiyyətini və müstəqil bir məhkəmə sistemi demokratiyada rolunu müzakirə etdilər. Katib Gürcüstanı COVID-19 pandemiyasını məğlub etmək və kiber təhlükəsizliyi gücləndirmək üçün aktiv tədbirləri davam etdirməyə çağırdı. Pompeo eyni zamanda Gürcüstan suverenliyini və ərazi bütövlüyünü Rusiyanın işğalı baxımından sarsılmaz dəstəyini dilə gətirdi. Deyilir Dövlət Departamentinin bəyanatında. Pompeo'nun Gürcüstana səfəri, Rusiyanın təhdidi fonunda dəstək nümayişi. Bu başlıq altında American National Observer rəsmi. Nəşri ABŞ dövlət katibinin Tbilisiyə səfəri barədə məqalə dərc edir. Nəşrin müəllifi qeyd edir ki, Gürcüstan NATO qüvvələrinə dəstək olaraq Əfqanistana yüzlərlə əsgər göndərən ABŞ-ın uzun müddətdir davam edən təhlükəsizlik tərəfdaşıdır. Rusiyanın 2008-ci ildən bəri qərbi tərəfdar Gürcüstan ərazisindəki iki hissəni Cənubi Osetiya və Abxaziyanın işğal etdiyi vurgulanır. Məqalədə müxalifətin seçki nəticələrindən narazı olduğu etiraz aksiyalarından da bəhs olunur. Pompeo'nun Tbilisiyə səfəri, zəfər dairəsi və fürsət bu başlıqla məqalə Yaxın Şərq İnstitutunun saytında yayımlandı. Pompeo'nun kiçik bir post-sovet demokratiyası olan Gürcüstana səfəri xüsusilə diqqət çəkir, çünki ABŞ-ın Gürcüstana strateji tərəfdaş kimi dəstəyini təsdiqləməyə xidmət edir. Bu, Rusiyanın hərbi qüvvələrinin Şərqi Avropa və Cənubi Qafqazdakı böyüməsi səbəbiylə qərbin bu bölgələrdə qarışmaq ehtimalının getdikcə azalması fonunda baş verir deyə yazılır yazıda. Müxalifət planlarını dəyişmir və yenidən parlamentə daxil olmaqdan imtina edir. Hökumət opponentləri növbədən kənar parlament seçkilərinin təyin edilməsini uzlaşma variantlarından biri kimi adlandırırlar. Onların sözlərinə görə ölkədə siyasi böhran var və hökumətdən danışıqların 3-cü mərhələsi ilə bağlı detallar gözləyirlər. Müxalifət düşünür ki, ABŞ Dövlət Departamentinin bəyanatı icraçı hökumətə qarşı sərt idi. Parlament seçkilərində qeydə alınan pozuntular haqqında 4 müxalifət partiyası tərəfindən hazırlanan şikayətlər apellyasiya məhkəməsi tərəfindən təmin olunmadı. Otar Qaxidzenin dediyinə görə, Mərkəz Seçki Komissiyası şəhər və apellyasiya instansiyası hakimlərinin hansı qərarı elan edəcəyini əvvəlcədən bilirdi. Apellyasiya məhkəməsi Leyboristlər partiyası tərəfindən edilən şikayəti rədd etdi. Məhkəmə bitdikdən sonra vəkilin dediyi kimi, bu qərardan Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət edəcəklər. Yerevanda paralel olaraq Başnazir Nikol Paşinyanı dəstək və əleyhinə mitinglər keçirilir. Yerli medianın verdiyi məlumata görə vətəndaşlar Başnazirin istifasını tələb etmək üçün azadlıq meydanında toplaşırlar.
Aksiyada müxalifət güvvələrinin nümayəndələri də iştirak edib. Miting gec saatlarda sona çatdı və növbəti aksiya 21 noyabr saat 14:00 elan edildi. Respublika meydanına toplaşanlar Nikol Paşinyana dəstək olduqlarını bildirdilər. Lakin baş nazir Paşinyan onları aksiyaların ləğvinə çağırdı. Xatırladaq ki, Paşinyan 9 noyabrda Dağlıq Qarabağda atəşkəs razılaşması imzaladıqdan sonra Ermənistan vətəndaşlarının bir hissəsi Nikol Paşinyanın istifasını tələb etdi. Fransa Senatı Dağlıq Qarabağın müstəqilliyini tanınması məsələsini müzakirə edir. Bu haqda Senat Fransa Qanunvericiliyi Orqanının web səhifəsində yayımlanıb. Qətnamənin müəlliflərindən birinin Bruno Retaironun sözlərinə görə müzakirə 25 noyabrda keçiriləcək. Qeyd etmək lazımdır ki, Senatın qətnaməsi rekomendasiya xarakterlidir və icraçı hökumət məcbur deyil ki, onu yerinə yetirsin. Dağlıq Qarabağda cari hərbi hərəkətlər zamanı Fransa ATƏT-in Minsk qrupunun həm sədr ölkəsi olduğu üçün danışıqlar prosesinə qoşulmuşdu. Bu sizə 15:00 üçün çatdıracağım son xəbərdir. Sizin 18:00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın. İki ilin 21 noyabr tarixində 17 majoritar seçki dairəsində Gürcüstan parlament seçkilərinin ikinci turu keçiriləcək. İkinci tur Tbilisinin bütün seçki dairələrində və həmçinin 10-cu, 11-ci, 12-ci, 16-cı, 21-ci, 23-cü, 27-ci, 28-ci və 30-cu majoritar dairələrdə keçiriləcək. Seçki məntəqəsinə gəldikdə sizə ikinci turda iştirak edən iki namizədin qeyd olunduğu bir biletin veriləcək. Həmçinin Kutaisi'də merliyə növbədən kənar seçkilərin ikinci turu keçiriləcək. Burada sizə iki bülletin veriləcək. İstədiyiniz namizədin nömrəsini qeyd edin. Sənin seçimin qanundur. MSK